Ki qadınla əl-ələ görüşsün, qadın kişi ilə əl-ələ icazə yoxdur da. Bunu da izah verməyə çalışacağım inşallah. Daha indi çata bilmirəm. Yaxşı. Bəzi yerlərdə var, məsələn ölkələrdə var. Qadın kişi əl uzatdısa, kişi əlini çəkdirsə nədir? Saygısızlıq sayılır da. Əlbəttə ona hörmətsizlik elədim. Amma din deyir yox da, yəni icazə yoxdur. Vallah, bəzi vaxtlar məsələn əlvi çəkəndə biri deyir ki, anandır da o, bilirəm axı, mən Allah icazə verməyib da buna. Təkəbbürlü ilə bunun nə əlaqəsi var ki? Amma Allah icazə verməyib də əlimdən, səndən əlbəl görüşüm. Bildim, anam yaşımdasan, canım sənə qurban, başa düşdüm, dəyərlisən, mən Allah qoymayıb da. İndi niyə qoymayıb, onun fəlsəfəsini deyəcəm. İctimai xidməti ola bilər. Amma nə etməlidir? İslami normalara, buyruqlara, hədlərə riayət etməlidir. Və bu cür nə olsa ictimai xidmətlər, kişi qadın bir yerdə xidmət eləyə bilər, eləyə bilər. Belə olsa, bu cür nə bir sərhədlər olsa, bu səbəb olar ki, ailə təməllərinin olmasın, sarsılmasın. Ailə təməlləri sarsılmasın.